kanalıma hoş gelmişsiniz. Bugün sizlerle mühteşem, tadına doymayacağınız, ləzzetli mi ləzzetli yağlama hazırlayacağıq. Əti sevmeyen uşaqlara belə əti sevdirəcək yeməkdir. İlk dəfədir hazırlayıram. Çox gözəl, dadı çox mühteşemdir. Etməyənlərə şiddətlə etməyi tövsiyə edirəm. Keçək yağlamamızın hazırlanmasına. 500 gram əti tavamıza əlavə edirik. Üzərinə yağ, su, heç nə əlavə etmirik. Öz suyunda qovuracaq. Taxta qaşıqla yaxşıca əzirik ki, topa topa qalmasın. Bu tür videoların devamının gelmeyini istəyirsinizsə, kanalıma abunə olub, videolarımı bəyənib, zili açaraq, videoyu sona qədər izləyərək mənə dəstək ola bilərsiniz. Dəstək olanlara çox sağ ol deyirəm. Ətimiz suyunu qırdıqdan sonra biraz qovururuq. Üzərinə bir ədəd orta boy doğranmış soğan, bir ədəd qırmızı biber, bir ədəd yaşıl biber əlavə edib qovururuq. Mənim yaşıl biberim olmadığı üçün istifadə etmədim. Zövqə görə duru yağ, kereyağı əlavə edib yaxşıca qovururuq. Üzərinə zövqə görə duz, istiot əlavə edirik. Bir diş xırda doğranmış sarımsağı əlavə edib qovururuq. Bir xörək qaşığı biber tozu əlavə edirik. Bir xörək qaşığı tomat pastası. 2 ədəd rəndələnmiş pomidor əlavə edib yaxşıca qovururuq. Mən pomidoru əlavə etmişəm. Təəssüflər olsun, videonu çəkdiyimi sanmışam, amma çəkməyibmişəm. Üzərinə bir stəkan su əlavə edirik. Qapağını örtürük. Suyunu qırdıqdan sonra yağlamamızı hazırlayacağıq. Başqa bir qabda bir diş sarımsağı rəndələyib üzərinə qatıq əlavə edirik. Bu üzəri üçündür. Yuxamızı içliyimizin içinə batırırıq. Sonra yuxamızın üzərinə əlavə edib yaxşıca yayırıq. Mən yuxanı özüm hazırlamışam. Siz istəsəniz ala bilərsiniz. Orta boy olmalıdır. Mən yuxamı çox böyük yaymışam. Sona qədər belə edirik. 25-26 santim olsa daha yaxşı olar yuxa. Budur, yağlamamız hazırdır. Sona qədər izlədiyiniz üçün çox sağ olun.